Sabahınız hayır olsun dostlar. Bugün aprel ayının 10'u 2024. Rosmagazı kanalının canlı yayınını izlersiniz. Bugünkü verişimizde en çok, en gizli saklanılan sir hakkında danışacağız. Bu bütün regionu təsirləndirir. Ve onun dekabrın 7'si İlham Əliyevin keçirmiş olduğu görüş ve sərisi günde bir gün sonra da Azərbaycanda fövqəladə prezident seçkisi keçirmesi arasındaki əlaqə. Ve ümumiyyətlə mən biraz bugün həm də bizdə medianın narrativindən münasibət göstərib bildirmək istəyirəm. Nə danışırlar, necə danışırlar, niyə danışırlar. Və eyni zamanda bugün Paşinyan da danışıb Ermənistan parlamentində. Bizim üçün maraqlı məqamlar da var. Bir qismi sabaha saxlayacağım. Biz bir yerdə konfliktoloq Arif Yunusla müzakirə edəcəyik. Amma bir qisminə isə bugün də artıq reaksiya göstərəcəm ki, əslində bu Türkiyə-Ermənistan münasibə danışıqlarının harada olması barədə bizə məlumat vermiş olur. Və eyni zamanda bugün mən həm də Putinin qarşıdan gələn inaqurasiyası yaxud tac qoymasına da toxunacağım. Beləliklə, artıq görsənən odur ki, İlham Əliyev gedir, Paşinyan isə getməyə bilər və Paşinyan ümumiyyətlə Putinin bir yox bir neçə planını dağıtmağa hazırlaşır. Eyni zamanda MDB ilə bağlı xəbərlər vardır. Bir sözlə xəbərimiz çoxdur. Sizdən əvvəlcədən xahiş edəcəm ki, bəyənəsiniz və paylaşasınız. Dostlar, biz əvvəla Brüssel görüşündən sonra bilirdik ki, bu sıradan bir görüş deyildir və əlbəttə ki, ona reaksiyalar özünü gözlətməyəcək. Belə deyək, çevik reaksiya olacaq, uzun müddətli reaksiya olacaq. Şübhəsiz ki, Rusiya öz cavabını gözləyir, amma heç Rusiyanın cavabı heç də qisas almaq yaxud necə olursa olsun cəzalandırmaq, bomba atmaq, dağıtmaq olmayacaq. Yəni ki, şərt deyil ki, məhz belə olsun. Əksinə, bugün Rusiya Ermənistanı ələ almağa çalışa bilər. Niyə görə mən belə hesab edirəm? Bilirsiniz mi, Brüssel görüşündə Amerika Birləşmiş Ştatları bir gizli bombanı partlatdı. Əslində buna danışıqlar, buna hazırlıqlar aylardır gedirdi. Bəyənin dostlar. Həh, qayıtdı. Eyni zamanda mənə bir nəsə təsdiq lazım idi ki, bu təxminlərimiz, yəni çünki bilirsiniz, siz ancaq təxmin səsləndirirsinizsə, bu hardasa bir nöqtədə səhv edirsən və bütün mənzərə tamamən yanlış ola bilir. Və ona görə mən sizə belə bir təxmin səsləndirmişdim ki, ümumiyyətlə, Qarabağ məsələsi, Zəngəzur məsələsi, Azərbaycan-Ermənistan məsələsi hansısa daha böyük bir danışığın tərkib hissəsidir və paket həllində həll olunacaq məsələ və mən təxminə səsləndirmişdim ki, burada necəsə transportasiya, enerji transportasiyası, orta dəhliz yəqin ki, rol oynayır, onun danışığı gedir. Və faktiki olaraq Brüssel danışığında, daha sonra danışığından sonra elə həmin gün əslində, mətbuat konferansı Brüssel görüşündən əvvəl olmuşdu, yəni sadəcə vaxt fərqi var. Amma James O'Brien, Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqaz üzrə və Avrasiya məsələləri üzrə nümayəndəsi, Assistant Secretary gedir, dövlət katibinin nümayəndəsi deyək. James O'Brien'ın bir digital, bir rəqəmsal mətbuat konferansı oldu. Yəni, görüntü yox idi, yalnız səs idi. Və o, orada bir bomba partlatdı. O dedi ki, biz uzun müddətdir ki, bölgədə danışıqlar aparırdıq. Bütün tərəflərlə danışmışıq. Onların rəyini almışıq, öyrənmişik. Və eyni mətbuat konferansında o daha nə dedi? O dedi ki, biz Ermənistanı regional kommunikasiya layihələrinə qoşmağı müzakirə edirik. Ki, Ermənistan bundan faydalanacaq, o bundan güclənəcək və s. və ilaxır. Yəni, bütün o nöqtələri birləşdirsək, əvvəla, bilirsiniz, belə bir şey yox idi. Yəni, layihədə, məsələn, istəyir canım, qaz dəhlizi olsun, nə bilim, Transxəzər dəhlizi olsun, yaxud başqa da aralıq orta dəhlizdə, orada Ermənistan yoxdur. Amma elə gəlmiş ki, mən fikir verirdim ki,
Ermənistan da peyda olmağa başladı. Məsələn, təxminən bir ay əvvəl Dünya Bankı Tiflisdə bir tədbir keçirmişdi. Orta dəhlizə həsr olmuş və orada çox maraqlı bir mənzərə, yəni yazılıb ki, Orta Dəhliz layihəsində iştirak edən ölkələr Gürcüstan, Türkiyə, Azərbaycan. Amma eyni zamanda tədbirə dəvət olunanlar Gürcüstan, Türkiyə, Azərbaycan və Ermənistan. Mən açıq elə o zaman dodağımı dişlədim ki, nə baş verir, yəni nə üçün sən Ermənistan hökumətini dəvət etməlisən? Yəni aydındır ki, bağlı qapı arxasında aylardır bu danışıqlar gedirdi ki, bu çox milyardlı layihəyə həm də Ermənistanı daxil etmək. Və fikir verin, bunu ictimaiyyətə açıqlayan James O'Brien oldu. James O'Brien'la bağlı İlham Əliyevin artıq bir qalmaqalı olub. Siz hatırlayırsınız ki, bundan əvvəl James O'Brien ABŞ Konqresində dinləmədə çıxış etmişdi və demişdi ki, biz Azərbaycan hökumətini ümumiyyətlə sanksiya kəlməsini işlətməmişik, amma demişdi ki, Bakıya olan səfərlərimizi dayandırmaq istəyirik. Yəni ki, mənası yoxdur onsuz da sülh prosesini blokladığına görə. Və daha sonra İlham Əliyev belə deyək, propaganda maşını James O'Brien'in üstünə salmışdı və daha sonra isə dekabr ayının 7-si 2023-cü il James O'Brien'in Bakıya səfəri oldu. Və həmin səfərdən sonra siz tarixlərə fikir verin. 7 dekabrda James O'Brien İlham Əliyevlə nə danışdısa, mən astronomuna buna toxunacağım əslində, həmin gün Dövlət Departamentindən məlumat yaymışdı. Dekabr ayının 9-u İlham Əliyev artıq Azərbaycanda fövqəladə prezident seçkisi təyin etdi. Niyə? Nədən ötürü? Yəni, onsuz da biz bilirik ki, onun vaxtı dəyişəcək. Amma əlaqəsi vardı mı? James O'Brien ona nə demişdi ki, nədən qorxuya düşmüşdü İlham Əliyev, nədən ehtiyatlanmışdı ki, dərhal bu görüşdən sonra bu tədbiri keçir, bu fövqəladə prezident seçkisini təyin etdi. Mən sizi elə həmin gün dekabr ayının 7-si James O'Brien'in İlham Əliyevlə görüşündən sonra ABŞ Dövlət Departamentinin yaymış olduğu readout'a diqqətinizi cəlb etmək istəyirəm. Beləliklə, Assistant Secretary, ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə nümayəndəsi yaxud Dövlət Katibinin köməkçisi James O'Brien pozitiv və konstruktiv bir görüş olmuşdur Prezident İlham Əliyevlə. Onun Bakıya dekabrın 6-sında olan səfəri zamanı, görüş deməli 6-sı olub. İki tərəf ölkələrimiz arasında tarixi bağları, nə bilim, iki tərəfli münasibətlərin əhəmiyyətini vurğulayıblar. Növbəti cümləyə baxırıq. Dövlət katibi O'Brien və Prezident İlham Əliyev müzakirə ediblər Azərbaycan Mərkəzi Bankının nümayəndəsi və Enerji Nazirinin Vaşinqtona səfərini və Dövlət katibinin Ceyhun Bayramov və Ararat Mirzayanı Vaşinqtonda qəbul etməsi və sülh danışıqlarının növbəti etapını təşkil etməsinə. Dostlar, Enerji Nazirinin Vaşinqtona gəlməsi. Bax, burada da təsdiqlənir ki, həmin görüşdə enerji məsələsi müzakirə olunub. Söhbət dekabr ayından gedir. Yanvar, fevral, mart, aprel. Aprel ayında isə bizə artıq həmin James O'Brien açıqlayır ki, mən aylardır müzakirələr aparıram. Bütün tərəflərdən dedi, görüşmüşəm. Mən 2 gün əvvəl sizə o müsahibədən əsas hissələri tərcümə etmişdim. Bütün tərəflərdən görüşmüşəm, bütün nümayəndələrlə söhbətimiz olub, onların razılığını almışıq və onlar da Ermənistanın orta dəhlizə bu enerji, regional enerji layihələrinə inkorporasiya edilməsinin, daxil edilməsinin tərəfdarıdırlar. Bilirsiniz, mən bir tərəfdən də baxırsan Azərbaycan mediasına, cəmisi nə bilim doluyub qərb olsun da Ermənistanı. Ermənistan növbəti Ukraynadır, 270 milyondan baş aldadır, nə bilim 270 milyon Avropa Birliği verir, 65 milyon Amerika Birləşmiş Ştatları verir və s. Əslində mətbuat konusunda doğrudan da bunlar deyilmişdi, amma bu məhz elə abuvatilər üçündür, yaxud belə deyək, yalan danışmaq istəyənlər üçündür. Bax, yaxşı, buyur. Sənə fakt lazımdır. Buyur, fakt. 270 milyon 65. Aydındır ki, bu qədər yüksək vəzifəli nümayəndələr bu cür görüşü keçirirlərsə, aylardan bəri bağlı qapı arxasında hazırlanan görüş keçirirlərsə, burada məsələ qat-qat daha dərindir, daha hərtərəfli, daha böyükdür. Və bilirsiniz, bu nə üçün James O'Brien və nə üçün mən düşünürəm ki, bu aylarla məhz enerji diplomatiyası aparılıb. Yadımıza salaq, məsələn,
Matthew Braiser belə bir ABŞ-ın yüksək vəzifəli nümayəndəsi vardı. Adam ABŞ Dövlət Departamentinin yüksək vəzifələr tuturdu və s. Sonra Azərbaycanda da səfir oldu, nə bilim, və s. Amma o təyin olunmuşdu ABŞ Dövlət Departamentinin Xəzər enerjisi üzrə, Xəzər diplomatiyası üzrə nümayəndə. Yəni, mən xatırlıram, mən o vaxt ABŞ səfirliyində işləyirdim. Mənə jurnalistlər sual verdilər ki, nə məsələdir bu? Yəni, bu nepanyatnı bir vəzifədir də belə. Bu səfir filan olsa, buna biz deyirdik, nə sual verək? Yəni, əslində, onlar fərqində deyildilər ki, səfirlər, yəni səfir də yüksək vəzifədir, səfirlər cari işlərlə məşğuldur. Bax, bugün qəzetlər nə yazır, bugün kim görüş keçirib, nə baş verib və s. Amma eyni zamanda bu cür strateji vəzifələrlə məşğul olan adamlar var ki, heç bir pəsir ki, Xəzər diplomatiyası məhz belə mövzulardan idi ki, yəni bağlı qapı arxasında danışıqlar aparmaq, bunun sözünü ona çatdırma, sənin razılığın nədir, sən nə olarsa razılığa gələrsən, sən necə bilirsən sərhəddə sənin ölkən üçün bu məqbuldur mu, sənin sərhədində bu hansı potensial təhlükə yaratmış olur, sən bunun qarantiyasını verirsən ki, sən onun sənin ölkəsindən keçərsə bu layihə işləyəcək. Bu çox böyük bir işdir və dediyim kimi strateji bir işdir. Bu James O'Brien'in öz dili ilə desək, yəni o mətbuat konferansında belə bir ifadə işlədi ki, bu dedi ki, it's a generational project, bu nəsillərin layihəsidir. Yəni, bunu siz bugün yaradılan bir iş, sonra nəsillər onun faydasını görəcəklər. Bax, necə ki, BTC, Bakı Tiflis Ceyhan, Bakı Tbilisi Ceyhan layihəsi də məhz ABŞ enerji diplomatiyasının ilk növbədə ABŞ, burada əlbəttə ki, Britaniyada vardı, ümumiyyən qərbin, amma ilk növbədə ABŞ-ın həyata keçirdiyi bu diplomatiya nəticəsi idi ki, belə bir regional layihə yaransın və onun da məqsədi uzağa gedən idi ki, yəni bu bölgə Rusiyadan ayrılsın, müstəqil olsun, buraya gələn pul axını Rusiyadan asılığı azaltmış olsun və s. Və faktiki olaraq indi qayıdaq İlham Əliyevin vəziyyətinə, yəni Əliyev bir tərəfdən xanım von der Leyenlə gözəl bir qaz sövdələşməsi imzalayıb və bu sövdələşmə əsasında Azərbaycan Avropa enerji ixracını artırmalıdır və s. Artıq bizə də gəlir, otururlar, yazırlar ki, biz krutoyu, biz lazım olsa biz Avropanı dondarız, zamarozim, Avropa filan beş məkan. Yəni, bunlar bu övqatdadırlar ki, biz onsuz da başımızın altındadır, həmin o qaz sövdələşməsi. Xatırlayırsa İlham Əliyev Şolçə nə deyirdi ki, mənə kontrakt, müqavilə imzalayın ki, 2027-ci ilə qədər doğrudan da iki qat artırmış olacaqsınız və s. Və digər tərəfdən də mən təxmin edirəm ki, elə həmin dekabrın 6-sı keçirilən görüşdə James O'Brien növbəti bir layihə ilə gəlib və deyib ki, biz bu layihəyə, həmin bu regional qaz transportasiyası layihəsinə Ermənistanı da daxil etmək istəyirik. Və faktiki olaraq baxın, yəni siz özünüz təxmin edə bilərsiniz ki, İlham Əliyevin reaksiyası nə olub? Yox. O bir neçə mətbuat konfransında deyib ki, bizim razılığımız olmadan Ermənistan heç nədən faydalana bilməz və s. Və mən təxmin edirəm ki, James O'Brien'ın cavabı bu olub ki, hər ölkə özünə görə cavab verir. Azərbaycan dövlət başı Azərbaycana görə cavab verir, Ermənistan dövlət başı Ermənistana görə cavab verir və s. Yəni bu təxmin olunan cavablardır bunlar. Başqa sözlə, sən bizə deyə bilməzsən ki, biz yaxşı Ermənistana deyə bilməzsən ki, o bu layihədə olacaq yoxsa olmayacaq. Digər tərəfdən, yəni İlham Əliyev həm də başa düşür ki, əgər o bunun əleyhinə gedirsə, o faktiki olaraq böyük bir alyansa qarşı özünü pozisiya etmiş olur. Çünki doğrudan da biz görürük ki, aylardan danışıqlar gedib, Çinlə danışıqlar olub, Gürcüstanla şübhə etmirəm ki, razılığı alınıb, Türkiyə ilə danışılıb və Türkiyənin də razılığı alınıb, Qazaxstanla danışılıb, Qazaxstanın da razılığı alınıb. Yəni, qalıb ancaq bir tək Azərbaycan və Azərbaycana da James O'Brien mətbuat konferansında məxsus olaraq o sual da cavab verdi ki, biz hesab etmirik ki, mən əvvəldən heç hesab etməmişik ki, bizim Azərbaycan rəhbərliyinə nəsə hesabat vermək kimi borcumuz var. Hər bir ölkə özünə görə məsuliyyət daşıyır. Və beləliklə də
Yəni İlham Əliyev gözəl fərqindədir ki, əslində Heydər Əliyevi hakimiyyətdə saxlayan Bakı-Tiflis Ceyhan layihəsidir. Yəni bu gün də onlar bunun çörəyini, pulunu yeyirlər. Çünki məhz Bakı-Tiflis Ceyhan pulu gəlir ki, onlar belə deyək də hakimiyyətdə qala bilirlər. Bugün dövlət büdcəsi özünüz fərqindəsiniz də 90 neçə faizi məhz elə həmin bu bizim neft-qaz ixracatımızdandır. Və o bunun fərqindədir ki, indi isə bunun qədər, bunun kimi böyük bir layihə, mən indi bunların konkret fərqini bilmirəm, yəni rəqəmlərlə deyə bilməyəcəm sizə, amma çox böyük bir layihədir. Söhbət multimilyardlıq, milyardlarla dəyərində olan layihədən gedir, onun gətirəcəyi dəyərdən gedir, gəlirdən gedir. Birdən-birə o Ermənistan orada iştirak edir, amma bu bəlanın axırı deyil. Bu bəlanın yalnız bir hissəsidir. Bəlanın digər bir hissəsi isə budur ki, Azərbaycanın özünə müttəfiq yaxud partnyor hesab etmiş olduğu ölkələr artıq buna hədiyiblər. Qazaxıstan buna hədiyib. Siz gördünüz Nazarbayevin Bakıya səfəri. Mən sizə deyirdim, Nazarbayev Bakıya ay nə bilim MDB üzvü kimi yaxud KTMT üzvü kimi yaxud nə bilim Postsovet Respublikası üzvü kimi filan gəlməyib. O gəlib məhz Orta Dəhliz layihəsinin partnyoru kimi. Çünki əks təqdirdə o niyə görə Bakıdan Ermənistana getməli idi? Niyə görə Bakıya gəlib Azərbaycan Ermənistan sülhə gəlməlidir deməli idi? Yəni sülhə gəlməlidir deyirdi ona görə ki, sülh olmasa Qazaxıstan da iştirak etdiyi bu layihə işləyə bilməz, baş tuta bilməz. Türkiyə bu layihədədir. Gürcüstan çoxdan bu layihədədir. Siz gördünüz Gürcüstan nümayəndəsində Antalya forumundakı bizi bu məsələyə qatmayın ki, biz nə bilim tərəf tutmalıyıq və s. Gürcüstan, Ermənistan bağları güclənib və güclənmək üzrə devam edəcək. Dostlar, mən Türkiyəyə yadımdan çıxmayayım, Türkiyəyə qayıdacağım, çünki Türkiyə məqamı doğrudan da maraqlıdır. Amma mən sizə ümumi bir mənzərəni də göstərmək istəyirəm ki, necə böyük mənada kalkulus dəyişir. Nə istirdi etmək Türkiyə? Türkiyə Türk Dövlətləri Birliyi yaratmaq istəyəndə. Faktiki olaraq o bütün bu bölgədə, yəni Azərbaycanın yanında belə bir Türk dövlətləri zolağı yaratmaq istəyirdi və biz görürdük ki, Rusiya buna etiraz etmir. Yəni Rusiyanın nə publik surətdə, nə bağlı qapı arxasında bir etirazını görməmişik ki, sən nəyə görə pantürkizmlə məşğul olursan, yaxud Türk dövlətləri birliyi yaradırsan və necə olur ki, Rusiya Qərbin və NATO-nun öz sərhədlərinə gəlməsinə bu qədər kəskin reaksiya göstərir. Amma Türk Dövlətləri Birliyinin yaradılmasına isə heç nə demirdi. Qəribə idi, elə deyilmi? Yəni biz də başa düşürdük ki, əslində bu adı Türk Dövlətləri Birliyi əslində isə rus dilli Türk Dövlətləri Birliyindən söhbət gedir. Yəni, çünki Rusiya əmindir ki, əvvəla bu ölkələr onsuz da Rusiyanın təsiri altındadır. Rusiya onun üzərində rıçağı var. Digər tərəfdən də Rusiya üçün Türk dilli dövlətlər birliyinin zolağının yaranması həm də Qərbi buraya buraxmamaq üçün bir şansdır. Məsəl üçün, Suriyada da eyni vəziyyətdir. Məsələn, Suriyada Amerika Birləşmiş Ştatları, Türkiyə, Rusiya. Rusiya faktiki olaraq Türkiyə üçün bir nə deyək ona? Onun qarşısını almaq, onu neytrallaşdırmaq üçün bir rol oynamış olur. Yəni mən də olmasam bil ki, Amerika Birləşmiş Ştatları burada daha çox əl qol atar. Və bu həm Türkiyə üçün, həm də Rusiya üçün bir win-win situation. Yəni hər iki tərəfin qazandığı bir şeydir. Əslində Rusiya imkan vermir ki, Türk Dövlətlər Birliyi ideyadan bir nəsə reallığa çevrilsin. Yəni burada hansısa hərbi alyansın yaradılmasına və s. söhbət getmir. Və 10 il keçib, yəni 10 il ərzində bunlar baş verə bilərdi. Amma baxın, amma bu gün isə Qərb artıq bu gün özü üçün fərqli bir zolaq yaratmış oldu. Yəni Türkiyəni Ermənistanla baxın, Türkiyə, Ermənistan və Gürcüstan artıq bir zolağı yaradılmış olur ki, bu Avropa təsiri zolağıdır. Çünki Gürcüstan artıq namizədlik statusunu alıb, Ermənistana bu namizədlik statusunun verilməsi mən düşünürəm ki, yalnız vaxt məsələsi də ola bilsin ki, bir ilə bu da həll olunacaq və Türkiyə.
Ve bu artık kalkülüsü tamamen değişmiş olur. Yani Qərbin xeyrinə. Yani bundan evvel eğer Rusya Ermənistana hədəylə, hədə-qorxuyla gəlir desə ki, mənə qulaq asmasan, bax Azərbaycanla müharibən olacaq, elə açıq-aydın da deyirdilər ki, sən Azərbaycan, mən gözlə, Ermənistan dağılacaq, nə bilim, Yerivana qədər gəlib tutacaqlar vəsairə. İndi isə Rusiya yeni bir hesablama qarşısında qalıb ki, bu yeni hesablama da həmin bu Ermənistanın Qərbin transportasiya layihəsinə daxil edilməsidir. Yəni birdən-birə Ermənistan 270 milyon buradan, 65 milyon oradan yox. Əlbəttə ki, bunlar belə deyək də ingiliscə ona peanuts deyirlər. Yəni arakisdir, bu fındıqdır, bu heç nədir, sıfırdır. Bu milyardlarla avro, dollar vəsait qazanmış olacaq. Və buna görə də Rusiya indi Ermənistanın dilini tapmaq üçün yeni üsullara əl ata bilər və mən əminəm ki, əl atacaq da. Və mənim təxminim ondan ibarətdir ki, Rusiya necə, hardan tapa bilər sizcə bu milyardları ki, o kontr təşəbbüs kimi. Bax, yaxşı, Qərb sənə bu qədər vəsait vəd edir. Ora yox, mənim yanıma gəl, mənim yanıma gəlsən, mən sənə bu qədər daha çox pul vəsait qazana bilərsən. Mənə elə gəlir ki, yenə də Azərbaycan vasitəsilə bu həll oluna bilər. Ya Azərbaycan arasında hansısa bir qızıl mədəni ya hansısa bir çox xeyirli, nə bilim, layihələri bağışlamaq yaxud keçmək. Hər halda xatırlayırsınız ki, Qarabağda erməni əhalisi olanda orada doğrudan da çox qiymətli mədənlər var idi və s. Məsələn, onları qaytara bilər Ermənistan tərəfinə, yaxud ondansa böyük hansısa bir çıxış yolları axtara bilər, yaxud Azərbaycan vasitəsilə, Əliyevin vasitəsilə bu boşluğu doldura bilər. Yəni Rusiya üçün bu Paşinyanın qərbi üst tutması yalnız keçid bir mərhələdir. Bu müvəqqəti bir mərhələ kimi bunu görürlər. Onlar əllərini üzməyiblər ki, onlar Yerevanı qaytara bilərlər özlərinə. Hər halda Moskvanın buna ümid etmək üçün səbəbləri də var. Çünki yadımıza salaq, Sarkisyan da Ermənistan lideri də Ermənistanı Avropa Birliyinə götürürdü, Brüsselə gedirdi, nə bilim, bəyanatlar verirdi və s. Və sonra Sarkisyan Moskvaya gəldi və bir günün içərisində Moskva ilə gömrük sazişini imzaladı. Yəni bu gün də məlum deyil ki, onu nə dedilər, necə fakt qarşısına qoydular, hansı təklifi vermiş oldular ki, Sarkisyan bu cür avrointeqrasiyadan bir günün içərisində əl çəkdi. Mən əminəm ki, onlar eynisini Paşinyanla da bağlı düşünürlər və James O'Brien'ın dediyi bir bombadır. O qəsdən bunu aylardır ki, bağlı qapı arxasına saxlayırdılar, bizə demirdilər, ictimaiyyətə demirdilər. Bugün isə artıq təzə bir situasiya yaranıb. Bax, məlum olur ki, yəni Brüssel görüşü, o danışılanlar və s. onlar öz yerində, amma burada isə söhbət real dəstəkdən gedir. Yəni çox milyardlı bir dəstəkdən gedir. Yəni faktiki olaraq Ermənistanı Azərbaycan kimi yaxud Azərbaycan kimi olmasa da, amma Azərbaycan qədər nefti qazı olmadığı halda sən çox vacib bir qovşağa qoşmuş olursan və ondan pul qazanacaq, o müstəqillik qazanacaq. Onun bugün Ermənistanı Rusiyaya bağlayan ilk növbədə onun iqtisadi asılılığıdır. Yəni Ermənistan iqtisadiyyatının Rusiya iqtisadiyyatının asılı olması, nə bilim, dəmir yolunun Rusiyadan asılı olması, sərhədinin Rusiya sərhədçilərinə vasitəsilə mühafizə olunması, nə bilim, Zvartnots aeroportunun da Rusiya əsgərinin sərhədçisinin olması, hər şey Rusiyadan bağlıdır və yeni bir layihəyə qoşmaqla faktiki olaraq Ermənistanın pul qazanmaq şansı yaranır. Deyirsən, kiminsə əlinin çörəyə çatmasını istəyirsənsə, ona balıq vermirsən, ona balıq tutmağı öyrədirsən. Bax, faktiki olaraq Qərb bu saat Ermənistan üçün bu nedir? Yəni 270 milyon bir balıqdır, amma o layihəyə gətirməklə isə onu qat-qat böyük bir pula əlini yetişdirmiş olur. Əlbəttə ki, İlham Əliyev bu planları bilib. Əlbəttə ki, James O'Brien dekabrın 6-sında Bakıda keçirdiyi görüşdə mən şübhə etmirəm ki, bu müzakirə olunub. Yəni biz biraz əvvəl gördük bu
burada yayılan press release'te de deyilir ki, enerji məsələsi müzakirə olunub və Azərbaycanın enerji nazirinin Vaşinqtona gəlməsi. Yəni bu o vaxtdan söhbət gedir ki, Vaşinqton ümumiyyətlə Azərbaycandan bir rəsmi nümayəndə qəbul etməyəcəyini deyirdi, amma məhz enerji nazirinin isə Vaşinqton gəlməsini salamladığını bildirib. Və faktiki olaraq Əliyev fərqindədir ki, ona qarşı böyük bir koalisiya yaradılıb. Və bu koalisyon içərisində onun müttəfiqləri də var. Yəni qardaş Türkiyə də var. Bilirsiniz, mən sizi yenidən bu xəritəyə baxmağa çağıracağım. Baxın, Türkiyənin Ermənistanla sərhədi 311 kilometrdir. Yəni bu sərhədin açılması Zəngəzur sərhədinin açılmasından daha əhəmiyyətlidir. Çünki bu 311 kilometr Türkiyə-Ermənistan sərhədi, Azərbaycan Ermənistandan keçən Zəngəzur dəhlizi isə orada 43 kilometrdən söhbət gedir. Yəni 43 hara, 311 hara. Və aydındır ki, Türkiyənin bu sərhədi bağlı saxlamasının səbəbi vardı, çünki Azərbaycan əraziləri Ermənistan tərəfindən işğal altındaydı və prinsipial olaraq Türkiyə bunu 30 il bağlı saxladı. Doğrudur, 2008-ci ildə elə Cumhurbaşqanı Erdoğan Sürih protokolları imzalamışdı ki, bu da Türkiyə ilə Ermənistan arasında sərhədin açılmasını nəzərdə tuturdu. Doğrudur, o zaman Türkiyə müxalifəti, Azərbaycan buna etiraz etdi və bu yalnız kağız üzərində qaldı. Baxın, bu məsələ, mən düşünürəm ki, bu da artıq gündəmə qayıdıb. Və burada faktiki olaraq bizim hələ bilmədiyimiz nöqtələr vardır. Bu da ondan ibarətdir ki, yəni Ermənistanın bu dəhlizlərə qoşulması Zəngəzurla mı, Zəngəzurla qarışıq mı olacaq? Mən düşünürəm, mən %100 əslində mən əminəm ki, bu Zəngəzuru nəzərdə tutur, amma yenə də mən həmişə onun tərəfdarıyam ki, biz kim tərəfindən, hansısa bir rəsmin nümayəndə tərəfindənsə bunun təsdiqləndiyini eşidək, fakt olduğunu bilək və daha sonra bu haqda danışaq. Amma mən burada, yəni bu nə deməkdir? Ermənistan tərəfindən əgər Zəngəzur dəhlizi də faktiki olaraq orta dəhlizə daxil edilibsə, bu o deməkdir ki, ortada iki layihə vardır. Bir layihəni Azərbaycan istəyir. Bu ondan ibarətdir ki, orta dəhliz qalır, necə ki əvvəldə olmalı idi. Orada Ermənistan yoxdur. Orada ancaq Azərbaycan, Gürcüstan, Türkiyə, Qazaxstan və Çin və s. Və faktiki olaraq orada həmin o birləşdirici xətt isə həmin bu Ermənistanı Zəngəzur 43 kilometrlik Zəngəzur dəhlizindən gedir. Ki Ermənistan onun əleyhinədir. Ermənistan deyir ki, öz Azərbaycan necə deyir? Əliyev deyir ki, sən o yol açacaqsan və orada Rusiya sərhədçiləri yerləşəcək. Və biz görürük ki, hamı bu ssenaridən qaçıb. Heç kəs buna dəstək göstərmir. Faktiki olaraq bunu istəyən indi yalnız Əliyevdir və bunu istəyən Rusiyadır. İndi Brüssel görüşündən sonra isə biz orta dəhliz ilə bağlı ikinci bir ssenarində olduğunu görürük. Yenə də James O'Brien'in sözlərinə istinad etsək ki, artıq bir alyans da yaradılıb, bağlı qapı arxasında danışıqlar aparılıb və hamının razılığı alıb. Yenə də bu orta dəhlizdir. Amma orada Ermənistan özü də iştirak edir, özü razılığını da verib. Orada Rus əsgəri iştirak etmir. Və yenə də hər şey olduğu kimi qalıb. Türkiyə də var, Azərbaycan da var, Gürcüstan da var, Ermənistan da var. Bax, bundan gedir söhbət. Və James O'Brien deyir ki, bütün dövlətlər artıq öz razılıqlarını veriblər. Yəni bu o deməkdir ki, İlham Əliyev doğrudan da təklənib. Yəni onun vizyonundan artıq heç nə qalmayıb. Onu divara sıxışdırıblar. Və qəbul etdirmək istəyirlər ki, sən də gəl bu layihəyə. Yəni əslində xanım von der Leyen'in İlham Əliyevə Brüssel görüşündən zəng etməsi, o görüş nə demişlər? Demişdi ki, narahat olma, sən onsuz da bizim enerji layihələrimizdə qalmaqda davam edirsən. Elə deyilmi? Bu da o deməkdir. Yəni sən onsuz da faydanı alacaqsan, sən qalacaqsan bu orta dəhlizdə. Amma eyni zamanda Ermənistandan da keçəcək bu. Və Ermənistanın razılığı ilə keçəcək. Yəni sən artıq dava aparmaq, yox bu mənimkidir bu yol,
zorla, müharibəylə, bizim oğullarımızı qırmaqla filan, sonra gətir bura Rus sərhədçini qoymaqla yox. Ermənistan öz xoşuna bu layihəyə gəlir, qəbul edir və hamı da bundan qazanır. Bax, qərb faktiki olaraq möhtəşəm bir iş görüb. Mən həqiqətən biz olanı deməliyik. Mən ona görə bugünkü verilişi ən gizli saxlanan sir adlandırdım. Çünki baxın, bu qədər sən pozasan Rusiyanın planını və eyni zamanda möhtəşəm bir iş görəsən. Bilirsiniz, İlham Əliyev yəni nə düşünür? Yəni əvvəla onun elə bir diplomatiyası yoxdur ki, bugün game changer, hamının fikrini dəyişsin, getsin nə bilim Gürcüstana bunu təklif etsin, Qazaxıstana bunu təklif etsin, Türkiyə fikrini dəyişdirsin və s. Yəni variantı yoxdur. Siz görürsünüz ki, bizdə ümumiyyətlə diplomatiya qalmıyor. Bizim olan qalan diplomatlarımız, nə bilim, 30 il əvvəl var idi, hamısını bu saat deyir, küçədə it boğmaqla məşğuldular. Yəni onsuz da bizim diplomatiyamız çox zəifdir. Amma digər tərəfdən də onu bir ultimatum da veriblər. Yəni James O'Brien özü dedi ki, biz ona ümumiyyətlə heç hesabat vermək borcumuz da yoxdur. Və digər tərəfdən də bu elə bir şey deyil ki, sən qapını çırpıb çıxıb gedəsən. Sən özün itirəcəksən. Yəni sən bu boyda layihədə necə fırr eləyib gedə bilərsən? Burada fironluq etməyin yeri yoxdur. Bu öz ayağına güllə atmaq kimi bir şeydir. Özünü çox milyardlı layihədən kənar tullamaqdır. Əlbəttə ki, Azərbaycan dövlət başçısı, heç bir dövlət başçısı istəyir Əliyev olsun, istəyir Məlik Məmmədov olsun, bundan imtina edə bilməz. Bu çox xeyirli, bu gələcəyin bir layihəsidir. Ona görə də İlham Əliyev bu günlər öz dili ilə də etiraf etdi ki, Mesut Çavuşoğlu ilə ki, artıq təklənmə, izolyasiyanın adını çəkdi və bu həqiqətdir. O ki, qaldı Türkiyə. Türkiyə xəyanət edibmi? Məsələn, Azərbaycana yaxud Bakı ilə münasibətlərə. Bilirsiniz, biz unutmamalıyıq ki, hər bir ölkə öz xeyrini düşünür. Belə də olmalıdır. Deyir, qardaş bizə əzizdir, amma özüm özümə daha əzizəm. Nəsə bir Azərbaycanda da belə bir məsəl var. Necədirsə yazın, mən də oxuyaram live chatdə. Yəni, hər bir dövlət öz milli maraqlarından çıxış edir. Və mən sizi yenə də xəritəyə baxmağa dəvət edirəm ki, ümumi mənzərəni görəsiniz. Yəni, həmin o 43 kilometr məsafəlik Zəngəzur dəhlizinə görə bütün bu layihə yox olacaqdır. Bütün bu iflic vəziyyətinə düşəcək. Sən burada həmin o Zəngəzur dəhlizini də qazanırsan, o da yerində qalır. Amma əlavə ondan 8 dəfə artıq olan bir Ermənistanla sərhədin də açılır. Bu da böyük ticarət deməkdir. Ermənistan üçün də, amma Türkiyənin özü üçün də. Yəni, bu təsadüf deyil ki, 2008-ci ildə Erdoğan Zəngəzur Sürih protokollarını reallaşdırmışdı. Ona görə dostlar, bu təzə bir kalkulüstür, təzə bir hesablamadır və Mən bunu Azərbaycan üçün əslində yaxşı hesablama hesab edirəm. Yəni, nəyə görə mən bunu da deyəcəm? Mən bilirəm ki, Azərbaycan çox böyük bir propaganda gedir və mənim özümə də qarşı ki, 5-ci kolondur, bu Amerikadır, Amerikadadır, ona görə bunları deyir. Mən isə deyim, nəyə görə bu Azərbaycan üçün də yaxşı xəbərdir? İki səbəbdən. Əvvəla, birincisi ona görə ki, bu Yəni Azərbaycan onsuz da itirmir. Onsuz da biz qalırıq bu layihədə. Bizi çıxaran yoxdur. İkincisi, Ermənistanın bu layihəyə qoşulması o deməkdir ki, o da Rusiyadan uzaqlaşmış olur. Və Rusiyadan uzaqlaşma başqa ölkələrdə də böyümüş ola bilər. Məsələn, Zvartnots aeroportu biz bilmirik, avqustun ayının biri doğrudan da Ermənistan Zvartnotsdan Rusları çıxara biləcəkmi? Mən hesab edirəm ki, Zvartnotsdan Rusu çıxartmaq 102-ci gümrüdən 102-ci bazadan çıxartmaq da daha əhəmiyyətlidir. Çünki beynəlxalq aeroport ovucunun içərisindən sən görürsən ki, Yerevana kim gəlir, kim gedir, haradan gəlir, neçə nəfər gəlir, nə qədər qaldı və s. Saatına dəqiqəsən bilirlər. Bu bir təhlükəsizlik məsələsidir. Və bu həm də bir ilk olacaq ki, Rus haradansa zordan çıxarıldı. İkincisi, üçüncüsü daha doğrusu,
Onsuz da Garp ne zaman kabul edecek Gürcistan, Ermənistan'ı Avrupa Birliği'ne yahut gelecekte ne zamansa belki de NATO'ya, o zaman ki onun Azerbaycan'la münaqişəsi olmasın, müharibəsi olmasın. Yani biz görürük Ukrayna meselesindeki Ukrayna ne derecede yakınlaşıp NATO'ya üz kabul olma. Faktiki olarak günü bugün artık NATO ordusudur Ukrayna ordusu. Ama kabul etmir onu çünkü onun müharibəsi devam ediyor. Ona göre bu bir özü de rıçagdır Ermənistan üzerindeki. Bak sen gitmek istiyorsan eğer Avrupa'ya, NATO'ya sen Azerbaycan'la dile gelmelisin. Bu saat Paşinyan'ı danıştıran hem de odur. Bak o ona göre bu saat Paşinyan MDB'den çıkmak istiyor. Ne bileyim artık MDB'de de əlavə olunub. Ne bileyim Rus'un ne təşkilatları varsa KTMT'si, Rusya'nın gömrük müqavir hamısından yavaş yavaş çıkmak istiyor. Sadece bunu asta asta edir. O Qurbağanın qaynar suya salınması məsələsi. Qurbağanı birdən-birə qaynar suya salsan dəhşət olar. Amma qurbağa ilıq suya salırsan, hərarətini yavaş-yavaş artırırsan və onun heç xəbəri də olmur ki, su artıq qaynayır. Bax, ona görə bizim üçün də bu əhəmiyyətlidir ki, qoy elə Ermənistanı bu cür təsir altına saxlasınlar ki, bax sən bunları edəcəksən, sən Azərbaycanla yola gedəcəksən, Azərbaycan ərazi bütövlüyünü tanıyacaqsan və s. və ilaxır ki, Avropa tərəfindən təhlükəsizliyin təmin olsun. Yəni bu onsuz da həm də bizim xeyrimizədir. Yəni türk dili dövlətlər deyiləndə onsuz da bax nəyə görə o baş tutmur, yaxud nəyə görə bu saat ikinci plana çəkilib? Çünki mən bilirəm ki, bizdə də çox güclü bir narrativ var idi ki, Türkiyə bir Türk Dövlətlər Birliği yaradır, bu onun üçün çox vacibdir vesaire. Aslında faktiki olarak Türkiye de farkındadır ki, bugün herhalde Cumhurbaşkanı Erdoğan təsəvvür etdiyi bir birliği yaratmak mümkün değil. Yani hemen o hərbi alyans, hərbi ittifak olacak vesaire, yaxud iqtisadi zona olacak. Hiçbirisi yaradılmayıb. Evvela Türkiye'nin özü iqtisadiyatı dərin bir böhran keçirir və onu ona göre de Türkiye'nin dile getirmek olabilir ki daha asan olup yani Türkiye'nin belə deyək Azerbaycan'a göre kardeş Azerbaycan'a göre belə bir iqtisadi maraqlı olan layihədən kənar düşməsini təsəvvür etmək çox çətindir. Əlbəttə ki, bu dəhlizlərin Türkiyə üçün də çox böyük əhəmiyyəti var. Türkiyə də onun bir an öncə işlənməsini istəyir ki, Türkiyə iqtisadiyyatı da ayaqda qalsın, güclənsin və s. Və heç şübhəsiz ki, bugün bu baxımdan Qərbin də Türkiyə üzərində belə deyək, təzyiq rıçaqları əvvəlkindən daha çoxdur. Yenə də bu iqtisadi rıçaqlardan söhbət gedir. Və ona görə mən düşünürəm ki, həqiqətən də bu il biz Türkiyə-Ermənistan açılımını da görəcəyik. Mən əvvəlki verilişlərdə danışmışdım ki, bu Biden administrasiyasında lazımdır, bu Türkiyəyə də lazımdır və açıq özünüz də görürsünüz ki, Türkiyə artıq mövqeyini dəyişib. Və James O'Brien'in bu açıqlaması bir daha işıq salmış oldu bu məsələyə ki, ABŞ bunun üzərində neçə vaxtdır ki, işləyirdi. Bax bu alyansın araya ərsəyə gəlməsi üzərində. Və açığı biz bundan əvvəl də ABŞ-ın belə alyanslar yaratdığını görmüşük və bu alyanslar həmişə işləyib. Əksər hallarda özünü doğruldu. Bax Ukrayna ilə bağlı o alyans var bugün. 50 ölkə iştirak edir Ramstein qrupunda. Onu da ABŞ yaradıb. Zelenski xahiş etmişdi həmin o işğal başlarında ki, alyans yarat və Biden yaratdı o alyansı. Bugün o alyans artıq heç ABŞ-ın özündən də imtina edir ki, sən daha bizə lazım deyilsən, biz elə özümüz bütün yükü öz üzərimizə götürəcək. O alyansı ABŞ yaratdı. Yaxud Bakı Tiflis Ceyhan. O da ABŞ-ın yaratmış olduğu bir alyansdır. Onu Azərbaycan hökuməti neft şirkətləri alyansı ilə imzalamışdı. O alyansın arxasında yenə də ABŞ dayanırdı. Həmin bu qapıları gəzmək, diplomatiya danışığa gətirmək, razılığa almaq və s. yolu ilə. Və s. Yəni bu cür alyanslar çox olub. Ona görə də mənə elə gəlir ki, Əliyev bunun nə dərəcə təhlükəli olduğunu fərqində olub. Yəni James O'Brien 6 dekabr görüşündə İlham Əliyev məhz bunu izah edib ki, burada sənin dəyişəcəyin bir şey yoxdur. Biz qərarımızı vermişik. Biz bütün ölkələri bu layihəyə gətiririk. Və vəssalam, İlham Əliyev də başa düşüb ki, o indi faktiki olaraq offsider-a çevrilir, outsider-a çevrilir. Ola bilsin ki, həmin bu vaxt seyit notunda o fikirləşib ki, mən Rusiya ilə gərək bunu daha dərindən müzakirə edim, biz bunun qarşısını necə ala bilərik, nə daha nələr ortaya masaya gətirə bilərik və
Dərhal da siz gördünüz ki, Azərbaycan növbədən kənar prezident seçkisi çağırıldı. Yəni, məsələ hələ ciddiləşməmiş. Əslində, növbədən kənar prezident seçkisi məhz Brüssel görüşü ərəfəsində keçirildi. 5 apreli qabaqlamaq üçün. Əslində, fikir versəniz, Azərbaycanda hələ də bu haqda danışan yoxdur. Yəni, James O'Brien bu sözləri artıq 2 gün əvvəl deyib. Mən bir gündə yubatdım, bir gün sonra dedim. Amma Azərbaycan mətbuatı heç bu haqda yazmır. Bilmirəm, ya fərqində deyirlər bu nə dərəcədə böyük bir məsələdir, ya onlara hələ gəlib çatmayıb, ya hökumət mediası hələ təlimat almayıb. Bu çox böyük bir məsələdir. Yəni, birisi bu stratejidir, bu sən dərhal onu görmürsən. Amma burada çox ciddi oyunçular iştirak edir. Burada Dünya Bankı da var, Beynəlxalq Valyuta Fondu da var, Türkiyə də var, bu qədər dövlətdən sonra Çin də var. Və bu qədər məsələnin müqabilində İlham Əliyev kimdir ki, bütün bu kalkulusu dəyişə bilsin? Mən qadıram əvvəlki məsələ ki, nə üçün bu həm də Azərbaycan üçün yaxşı bir xəbərdir? Çünki müharibənin qarşısını alır. Bax, əsas məsələ budur. Biz bundan əvvəlki aylarda Azərbaycanla Ermənistan arasında müharibə riskinin nə dərəcədə böyük olduğundan danışırdım. Bugün bu risk bu layihədən sonra qat-qat azalmış olur. Yəni, mən əlbəttə istisna etmirəm ki, Əliyev o dərəcədə, nə bilim, hesablamaqdan uzaqdır, strategiyadan uzaqdır, nə bilim, fəsadları göz önünə almayacaq, yaxud Rusiya onu inandıracaq ki, əsla qorxma, çəkinmə, sanksiyalar boş şeydir. Bax, görürsəm, mən Rusiya 2 ildə sanksiyalar altındayam, amma heç nə olmamış kimi yaşayıram, biz sənə də kömək edəcəyik, biz zamarozim Evropa falan filan, ola bilsin ki, mən əminəm ki, elə Rusiyanın Bakıya dalbadal gələn nümayəndələri buna görə Bakıya gəlirlər ki, möhkəm ol, bizim yanımızda ol, biz necə ayaqda qaldıqsa, sən də ayaqda qalacaqsan və s. Yəni, bunları nəzərə almaqla bəlkə doğrudan da bugün həmin bu müharibə riski var. Amma Qərb bugün Əliyevin qarşısına fərqli bir plan çıxarmış oldu. Bu, möhtəşəm işlənmiş bir plandır. Bu, İlk növbədə həm də müharibənin qarşısını alan bir plandır. Yəni, sən sadəcə nə dərəcədə sarsaq, axmaq olmalısın, yaxud nə dərəcə sənin üçün dövlət maraqları əhəmiyyətli olmamalıdır ki, sən bu plana gəlməyəsən. Yenə də dediyim kimi, öz ayağına güllə atasan. Və mən düşünmürəm ki, Əli bu dərəcədə heç nəyi hesablamır. Bax, o baxımdan mən düşünürəm ki, bu Azərbaycan üçün də yaxşı bir xəbərdir və biz faktiki olaraq yeni bir dönəmə qədəm basmış olur ki, bu dönəmin adı artıq bölgənin açılımıdır. Bu dönəmdə artıq Türkiyədə Ermənistan sərhədi də açıqdır. Ermənistan da Azərbaycan da eyni faktiki olaraq birinci dəfə eyni layihədə iştirak edəcəklər. Mən sizə göstərmişdim bir müddət əvvəlki Dünya Bankı necə adlandırmışdı orta dəhliz, demişdi ki, it's like a joint venture, bu sanki birgə müəssisədir və sən bir-birindən yola getməlisən ki, bu birgə müəssisədə işləyə biləsən və bu ilk belə bir rəsmi layihə olacaq ki, bir-birinə müharibə aparan Ermənistan, Azərbaycan da eyni layihə gəlmiş olacaq. Yəni, ona görə bu sülh müqaviləsini də qaçılmaz edir. Əlbəttə ki, Qərb də deyəcək ki, sən yaxşı imzalayırsansa, gərək sülh müqaviləsində imzalayasan ki, bu da sənin üçün. Yəni, heç, bilirsiniz, əslində sülh müqavilələri o qədər imzalanıb və pozula da bilir ki, yaxud bir-birinə hücum etməmək haqqında pakt. Məsələn, faşist Almaniyası elə 2-ci Dünya Müharibəsindən əvvəl o paktı imzalamışdı ki, mən sizə hücum etməyəcəm. Polşaya da, Britaniyada və s. Sonra da hücum da etdi və üstündən su da içdi. Yəni, əslində bu həmin o imzalanmalı olan müqavilələrdən də daha güclü bir müqavilədir, öhdəlikdir. Çünki söhbət artıq bir yox, neçə ölkənin milli marağından gedir. Yəni, əgər sən bu halda Ermənistanla müharibəyə getmiş olacaqsan, sən Qazaxıstana ziyan vurmuş olacaqsın. Çünki Qazaxıstan da bu layihədən itirmiş olacaq. Sən qardaş Türkiyəyə ziyan vurmuş olacaq, çünki Türkiyə bu layihədən itirmiş olacaq. Yəni, faktiki olaraq buradakı öhdəlik yalnız bir Ermənistan qarşısına götürülən öhdəlikdən qat-qat böyük olacaq. Və Çin də əlavə etsək, yəni Çin də böyük oyunçudur. Yəni, faktiki olaraq bugün bu Qərbin ortaya çıxarmış olduğu möhtəşəm bir layihədir və gördünüz ki, bunu James O'Brien anons etdi. Mən açığı bundan əvvəl heç bilmirdim ki, məsələn, bizim enerji məsələlərin regionda əsas
meşhur olan kimdir? Çünkü enerji nümayəndələri de gelip gelirdi Bakı'ya. Ama görsənən odur ki, eğer madem bunu James O'Brien özü anons edibsə, özü deyir ki, biz getmişik, danışmışıq, dilə gətirmişik. Belə çıxır ki, elə özüymüş bütün bu müddət ərzində bu danışıqları aparan. Və mən dediyim kimi, bu belə bir alyansın işləməyəcəyini sadəcə o təsəvvür etmirəm. Yəni bizim əlimizdə belə bir təcrübə yoxdur ki, ona istinad edək ki, yox Rusiya o planı dağıda bilib. Bu faktiki olaraq Əliyev doğrudan da təklənmiş qalır və yalnız Rusiyanın versiyası qalır ortada. Baxın, Azərbaycanın özündə də o artıq bu faş olub. Biz bunu artıq Rusiya müharibəsi hesab edirik. Rusiya müharibəsi adlandırırıq və bilirsiniz, sən nə qədər belə də dövlət propagandası aparsan da vəsələ, o əsgərin əgər beynində, ürəyində o 100% əmin deyilsə ki, bu haqlı müharibədir, bu mənim müharibəmdir, mən gedəcəm qisas alacağam, mən bunu vətənim üçün edirəm, mən qəhrəmanlıq edirəm vətənimdən ötürü, mən arxaya baxmayacağım, vəsələ, o əsgər qalib qazana bilmir. O olur, məsəl üçün, Rus əsgəri kimi. Yəni, ət çəkən maşındır, elə ölür təzəsi gəlir, ölür təzəsi gəlir. Amma görürsünüz, yəni ondakı o motivasiya yoxdur Ukrayna əsgərində olduğu kimi. Ukrayna əsgəri əmindir 100% ki, o öz torpağını müdafiə edir. Yəni bu baxımdan da biz faktiki olaraq İlham Əliyevin bu planı dağıtmış oluruq. Yəni sən bugün artıq gecdir. Yəni sən bugün interneti bağlasan da adamlar artıq həqiqəti bilirlər ki, dava nəyin davasıdır və bugün Zəngəzurdan danışanlar kimlərdir? Məsəl üçün Tural Abbaslılardır, nə bilim kimlərdir, kimlər? Bu o adamlardır ki, bunlar konkret pulunu alıb danışan kuklalardır. Yəni onlar heç gizlətmirlər ki, məsəl üçün oturduqları kabinetdir, nə bilim hökumətdən aldıqları konvertlərdir və s. Və bu adamlar əlbəttə danışırlar ki, 2024-cü il Zəngəzur ili olsun, biz girək Zəngəzuru götürək, biz nə bilim Türk dövlətləri birliği yaradırıq. Sən necə Türk dövlətləri birliği yaradırsan, əgər Türkiyə özü kənara artıq çəkilibsə. Bilirsiniz, mən bir məsələdə geri gəlmişkən toxunmaq istəyirəm. İran məsələsini. Əslində, İran, siz gördünüz ki, Brüssel görüşünə münasibət bildirmədi. Bu, əslində, biraz qəribə idi. Çünki əgər Rusiyanın dediyi kimi bölgəyə Qərb gəlirsə, ABŞ gəlirsə, Avropa gəlirsə, Rusiyadan daha çox İran buna etiraz etməli idi. Fransa gəlir, niyə görə İran etiraz etmir? Mənim bir neçə təxminim var. Əvvəla, əlbəttə ki, burada bir Ermənistan-İran danışıqları da olub. Əlbəttə ki, bu Ermənistanın təhlükəsizliyi üçün yəqin ki, müraciətlər olub və s. Amma digər tərəfdən biz bunun fərqində olmalıyıq ki, Azərbaycanda bir müddət bir eyfori vardı ki, biz İranı dilə gətirdik. İran artıq etiraz etməyəcək. Çünki İrana da Zəngəzur yaxud orta dəhlizdə Zəngəzurla bağlı bir əlavə cığır açmaq vəd olunmuşdu. Mən belə başa düşürdüm. Doğrudur, Azərbaycan hökuməti bizə heç vaxt demədi ki, bax bu cığır konkret haradan keçir, nəyi nəzərdə tutur, amma deyirlər ki, İran da artıq yola gəlib və doğrudan da bir müddət belə bir daha isti münasibət var idi İran tərəfində. Amma baxın, İran bunu ciddi qəbul etmədi. Yaxud bunun ömrü uzun çəkmədi. Nəyə görə? Əvvəla ona görə ki, İran fərqindədir ki, onun ölkəsi üçün daha böyük təhlükəsizlik məsələsi İranda yaşayan türk dili əhalidir, Azərbaycan dili əhalidir. Və onlar üçün Zəngəzur, yəni o türk dili dövlətlər birliğinin yaradılması təhlükəsi daha böyükdür. Nəinki qazanacağı nə qədərsə pul. İkincisi də axı Qərbin bu söhbətləri Ermənistana çatırsa, Ermənistan da bunları İrana deyib. Yəni Ermənistan durmadan bu danışıqları aparır. Bizimkilər boykot edə də gedirlər, heç bir görüşlərə getmirlər və s. Bu, Ermənistan durmadan işləyir. Bu özü də öz tərəfindən bu əminəm ki, bunları İran hökumətinə çatdırıb ki, bax əgər İrandan Ermənistandan keçəcəksə, bil ki, elə sən də yola gələ bilərsən. Biz eynisini sənə də vəd edə bilərik. Necə olur ki, Azərbaycan sənə vəd edir, biz sənə vəd edə bilmirik. Yəni necəsə bax İran da bu oyunun içərisindədir. Əlbəttə və
Çok garibi oldu ki, yani biz İran'dan Brüksel görüşüne böyle bir itiraz görmedik. Yəqin ki biz üzümüze gelen, ne bileyim, haftalar, aylar içerisinde bunun daha çok numunesini görecek. Ama herhalde görsenen odur ki, bugün İran belə, ki herçen ki bak, İran'a bir vədlər verilmişti ki, bak sen belə deyək, narahat olma, senin için bir tehlike olmayacak. Məsələn, Türk Devletleri Birliği'ndən vəsairə, yaxud Zəngəzur dəhlizinin açılmasından, Azərbaycanın vasitəsilə. Ama görsən odur ki, bu da işləmədi. Ve Qərbin layihəsi, Qərbin hazırladığı layihəyə biz İranın da faktiki bir etirazını görmürük. Bax, ən əsas da bizim üçün əlbəttə ki, Türkiyədir. Mən təsəvvür etmirəm ki, biz Türkiyə qarşı, Türkiyənin əleyhinə olan bir situasiyada olaq. Bax, bugün əgər İlham Əliyev yenə də inadkarlığına salarsa, yenə də Rusiyanın planını oynamaqda davam edərsə, biz faktiki olaraq Türkiyənin üz-üzə gəlmiş oluruq. Bax, bu yol verilməzdir. Çünki nə olmasına baxmayaraq, nə bilim, truba olsun, nə olsun, qaz olsun, neft olsun, bir əbədi münasibətlər var, bir müttəfiqlik var və biz Türkiyəni özümüzdən incik salmamalıyıq. Və əgər Türkiyə bu oyunda, əgər Türkiyə bu planın içərisindədir, demək ki, biz də dabanımıza tüpürüb bunu qəbul etməliyik. Mən hər halda belə başa düşürəm. Həm də bilirsiniz, Türkiyədə vaxtında artıq çoxdan başa düşüb ki, əslində bu Türk Dövlətləri Birliyini ona görə toplayabilirdi ki, çünki Rusiya buna etiraz etmirdi. Yəni, Türkiyə çox gözəl fərqindədir ki, əgər Rusiya istəməsə, İlham Əliyev dünyasında gəlib o Türk Dövlətləri Samitində oturmazdı. İlham Əliyev de bu samitə Putin'den razılığını alıp gelip otururdu ve Erdoğan bunu güzel başa düşürdü. Niye göre? Çünkü Putin için bu büyük bir tehlike teşkil etmir. O başa düşürdü ki bu aksine bu bir tehlikesizlik balışıdır. Belə deyək, Qərbi Amerikanı, bu Avropanı bu bölgeye bırakmamaktan ötürü. Ama bugün artık situasiya değişmiş olur. Yani Türkiye'de real nəticə istəyir və Türkiyədə artıq bu layihənin içərisində. Məsələn, bugün Qaqauziyanın separatçı lideri, xanım lideri yenə Moskvaya gedib. Gedib Rusiyaya Putinlə görüşüb və növbəti dəfə deyib ki, sən bizim nə bilim xilaskarımızsan. Bəs biz Moldova əgər yaxınlaşmağa getsə Avropa Birliyinə doğru, Rumıniyadan və sairə biz qopacağıq ondan, bizim müstəqilliyimizi tanı. Bax, sual verilir, sən Qaqauziya Türk dilli xalqın nümayəndəsisən. Nəyə görə sənin xilaskarın Türkiyə yox, Rusiya olmalıdır? Yəni Ankara'da bütün bunları çox gözəl başa düşürlər. Elə İlham Əliyevin də nə olduğunu gözəl başa düşürlər. O bu Ankara'da gözəl bilirlər ki, Əliyevlər evdə heç Azərbaycan dilində danışmırlar. Onlar rus dilində danışırlar. Onların təfəkkürü rus təfəkkürüdür. Və ona görə də məsələn bu həmin Rusiyadakı Azərbaycanda pantürkizmə görə bizim ziyalılarımızı öldürürdü. Mənim öz atamın əmisi 18 yaşında adamı öldürüblər, Balarıza Mirzəyev. Nəyə görə ki, bu pan-türkist ideyaları yayılmır? Nə qədər bizim ziyalılarımız bu cür öldürülüb, pan-türkist olduğu üçün, türkçülüyü yaydığı üçün. Necə oldu bəs indi Putin icazə verir ki, qoy burada türkçülük yayılsın, nə bilim, Türk Dövlətləri Birliyi yaradılsın, İlham Əliyev də inaqurasiyasında deyir ki, biz bir ailəmizi müəyyən etmişik və s. Yəni, bilirsiniz, bu idarə olunan bir inteqrasiyadır. İlham Əliyev də gözəl fərqindədir ki, o elə bil ki, Rusiya üstünə çox gəlməsin deyə həmişə deyir ki, mən Türk ailəsindəyim. Amma ona mövcud olmayan bir Türk ailəsi əl verir. Yəni onun bir iqtisadi yaxud bunun bir hərbi bağları olmasın. Sadəcə adı olsun, bir bəhanə olsun ki, məsəl üçün hansısa tədbirə getməmək üçün mən deyim ki, mən Türk dilli ailəsindəyəm, mənim üstümə çox gəlmə. Yeri gəlmişkən tədbirlərdən danışmışkən, qarşıdan Putinin tac qoyması gəlir. Və təxmin edilir ki, bu tacı qoymadı 2018-ci ildə olduğu kimi 7 mayda keçiriləcək. Və hatırlayırsınız 2018'de de 7 may oldu, daha sonra Gulenki, yemek, içmek ve 9 may. 9 mayda da yani xilaskar çıxdı, paradı kabul etdi vesaire. Ben hele bilmirəm, ben okumamışam, bilmirəm ki 9 mayla bağlı ne olacak ama gördüğümüz odur ki, yani 9 may Putin için çok əhəmiyyətlidir. Yəqin ki bu ilde 9 mayla bağlı nəsə bir parad kimi ya nərəsə keçirmek isteyecek. Ama necə bundan
yaxa qurtarır İlham Əliyev. O da Şuşa tədbirlərini ortaya atır. O da atasının yubileyini ortaya atır. Daha yine yubiley de deyil. Mən bilmirəm nə deyəcək. Yəni ki, o da Şuşada bir neyse tələb-tələsi bir festival falan keçirəcəklər və deyəcək ki, bax, mən ona görə gələ bilmirəm. Amma artıq Paşinyan bu inaqurasiya gəlməyə bilər. Bugün Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova mətbuat konfransında sual verdilər ki, bəs Paşinyan gələcək mi inaqurasiya? Və o dedi ki, gedin onu Yerevandan soruşun. Yəni, əslində Paşinyan bir neçə tədbiri indi boykot etməyənə məşğuldur. Onlardan biri artıq MDB-dir. Çünki MDB-nin də Xarici İşlər Nazirliyinin sammitində Ermənistan artıq Ararat Mirzoyanla təmsil olunmayacaq. Doğrudur, günün sonuna yaxın məlumat yayıldı ki, Ermənistan Xarici İşlər Nazirliyinə hansısa kiçik bir vəsvəli adam tapıblar ki, o iştirak edəcək. Mən vəsvəsini xatırlamam, hansısa belə departamentin rəhbərinin, müavinin, köməkçisinin, yardımcısının nəsə belə bir vəsvəsi olan bir adam. O gələcək ora. Yəni, bilirsiniz, bunu yenə də o qurbağa məsələsi də Paşinyan bunu çay qaşığı ilə edir, yavaş yavaş edir ki, suyun hərarətini birdən artırsan Rusiya dəli olar. Yavaş yavaş ki, heç özün də fərqi olmasın ki, o artıq qurbağa orada artıq qaynayır. Və başqa bir tədbir də may ayında keçirilən tədbir, o isə açığı səhv edə bilərəm. Gəlin mən onu bir daha yoxlayayım və sabah Arif və Yunusla o məsələyə dəqiq toxunarıq. Çünki o Putinin 30 illik hazırladığı bir yubileydir. Deyəsən orada da Paşinyan öz nümayəndəsini göndərməyəcək. Yəni gəlmiş ki, bugün Paşinyanın parlamentdə çıxışı olub. Mən sizə o çıxışdan birisini göstərim. Yevmijelut, Deməli, bu Xaçaturyan da sual verir ki, bəs necə oldu sən ərazi bütövlüyünü deyirsən ki, sən deyirsən ki, Qarabağın özünü müdafiə haqqı var, özün də gedirsən, bunu deməli siz verirsiniz, təhvil verirsən, çıxırsan. Əslində, Paşinyan çox belə emosional bir cavab. Yəni, baxıs adam bir anlığa təsəvvür edir ki, İlham Əliyev parlamentə gəlir, belə deputat ona sual verir, o da cavab vermək məcburiyyətindədir. Amma nəysə, burada da bunu sabahki verilişimizdə müzakirə edərik. Amma mən başqa bir məsələyə toxunmaq istəyirəm ki, o Türkiyə ilə bağlı da bir sual olub və sual ondan ibarət olub ki, bəs nə yerdədir Türkiyə ilə gedən danışıqlar? Və Paşinyan belə bir biclik işlədi, belə bir şey deyib ki, biz deyir, gözləmə mövqeyindəyik. Biz Türkiyənin münasibətlərdə gözləmə mövqeyindəyik və deyib ki, biz rəsmən əldə olunmuş müqavilələrin imzalanmasını gözləyirik. Mən bilmirəm bu söhbət nədən gedir. Bu sonra deyib ki, bu Ermənistan-Türkiyə sərhədinin açılması üçüncü ölkə vətəndaşları üçün və diplomatik pasport nümayəndələri üçün, sahibləri üçün. Amma sonra başqa bir şeydir. O da deyib ki, bu çox vacibdir ki, bunu da qeyd edim ki, bu Ermənistanla Türkiyə arasında münasibətlərdir. Bu Erməni-Türkiyə, baxın, təsəvvür ki, prezidentlə belə danışsınlar, bizim deputatımız. Məsəl üçün, o bizim oyuncaq deputatlarımız var, məsəl üçün, Qüdrət Həsənqülü, təsəvvür ki, onlar belə sual versinlər, İlham Əliyə. Bəli, Türkiyə ilə bağlı baxız nə deyib Paşinyan? Deyib ki, bunu da qeyd etmək vacibdir ki, bu Türkiyə, Ermənistan-Türkiyə münasibətlərdir, erməni-Türkiyə münasibətləri deyil. Nə deməkdir bu? Mən bunu sabah Arif və Yunusdan soruşacağım. Mən belə başa düşürəm ki, yəni, Türkiyə üçün vacib olan ümumiyyətlə mən Ermənistanlar sərhədləri açıram və müqabilində həm qondarma deməli soyqırım məsələsi geri götürülür, həm Ermənistan özündə, həm də erməni diaspora tərəfindən nə bilim, ərazi iddiası geri götürülür və s. Və bunun da, bu işin də yarısı erməni diasporası edir. Erməni diasporada bunu Avropa ölkələrdə, ABŞ-da qətnamələri parlamentlərə çıxaram və Paşinyan faktiki olaraq özünü kənara çəkmiş olur, deyir ki, mən
diaspora adına danışa bilmərəm. Mən bu Ermənistan-Türkiyə münasibətləridir. Əslində bu biclikdir nəyə görə? Çünki bu faktiki olaraq o deməkdir ki, təzyiqi saxlayacağım sənə qarşı. Mən düşünmürəm ki, belə olan halda Ermənistan-Türkiyə sərhədi asanlıqla açılacaq. Əlbəttə ki, əgər açılım olacaqsa, Ermənistan yox, elə erməni də onun içərisində olmalıdır. Bax, ona görə mən düşünürəm ki, bu xəmir hələ su aparacaq. Demək ki, hələ biz o məqama yetişməmişik ki, tərəflər Türkiyə, Ermənistan, hər ikisi bu açılıma hazırdır. Amma baxın, bu açılım da olacaq. Yəni, unutmayaq ki, qarşıdan Erdoğanın ABŞ-a da səfəri gözlənilir. Yenə oradan da ABŞ tərəfindən hələ qəti cavab verilməyib. Amma hər halda Ankara deyir ki, bu səfər olacaq. Erdoğan özü deyir ki, mən ABŞ-a, ABD-yə gedəcəm. Yəni, qayıtsaq bu ümumi mənzərəyə, bu artıq qaçılmazdır, bu baş verir. Yəni, bunun vaxtı ilə bağlı mübahisə etmək olar ki, bu il olacaqmı, yoxsa bu vaxt çəkəcəkmi, hansısa nüansların razılaşdırılması, hansısa yeni çıxan, ortaya çıxan məqamların razılaşdırılması, Əliyevin, nə bilim, demarşı, etirazı və s. Amma ümumi mənzərə ortadadır. Mən dünənki verilişdə belə bir fikir işlətdim ki, əslində gün gələcək Ermənistanda İlham Əliyevə abidə qoyacaqlar. Ona görə ki, bu söhbətlərdə ümumiyyətlə Ermənistan yox idi. Bu söhbətlərin Ermənistanın bu layihələrə gətirilməsində vacib rollardan birini məhz İlham Əliyevin yaratma siyasəti oldu. Boş-boş danışıqları oldu. Barmaq silkələmələri oldu. Sonra yumruq göstərməsi oldu. Bax, o yumruğun nəticəsidir. Sən nə qədər yumruq göstərdinsə, erməni də bundan su istifadə etdi, getdi, o yumruqların 10 dənəsini artırdı, şəkillərini qoydu, göstərdi ki, bax, mənə müharibə etməyə gəlir. Bax, bu Brüssel görüşündə Paşinyan özündən bir paçka sənədlə gəlmişdi ki, o sərhəddən çəkilən şəkillər, aerial görüntülər ki, bəs Azərbaycan bu qədər orada sərhəddə qoşun yığıb, bu qədər canlanma var və s. Geri gəlmiş ki, onu beynəlxalq mətbuatda da paylaşmışdılar o şəkilləri. Yəni, təsir əks təsirə bərabərdir. Ağıllı siyasətçi odur ki, o nəyi publik, nəyi qeyri-publik etməyin fərqindədir. Ağıllı siyasətçi dövlət xadimi odur ki, o dövlətinin maraqlarından çıxış edir və lazım olanda geri çəkilir. İlham Əliyev isə publikaya oynayırdı. Ona bircə yumruq göstərmək lazımdır. Ona bir yekə bir Azərbaycanda yumruq qoymaq lazımdır ki, yumruq abidəsi ki, ürəyi soyusun ki, bax, artıq varındı yumruğun bəsdə. Yəni, o publika oynadı və iş o yerə gəldi, çatdı ki, heç Ermənistan, onun adı belə çəkilmirdi o layihələrdə, yox idi ümumiyyətlə. İş ona gətirib çıxartdı ki, Ermənistan salıblar o layihəyə və artıq Azərbaycana deyirlər ki, sən kimsən ki, bizə deyəsən ki, onu biz sala bilərik, yoxsa sala bilmərik. Bax, belədir vəziyyət. Belə deyir ki, əslində hər pistə bir yaxşı da var, hər halda bizim üçün yaxşı ondan ibarətdir ki, biz bir cəmiyyət olaraq Azərbaycanın müharibəyə sürüklənməsinin qarşısını ala bilmirdik. Heç olmazsa Qərb bunun qarşısını almağa çalışır. Mən əminəm ki, bu layihə həm də buna xidmət edir. Çünki artıq bölgədə Azərbaycanla Ermənistan arasında müharibənin olmamasını istəyən yalnız Azərbaycan və Ermənistan deyil, xalqları deyil. Buna artıq baxın, bu ölkələr sırasında nə qədər əlavə olundu və onlar açıq aydın artıq Əliyeva deyirlər ki, müharibə olmayacaq. Biz qazanmaq istəyirik, biz bağlı infrastrukturların, bloklanmış infrastrukturların açılmasını istəyirik, pul qazanmaq istəyirik, iş yerləri açmaq istəyirik və sən öz oyunlarınla, Moskvanın oyunlarınla bu planı poza bilməzsən. Yeri gəlmişkən, bugün Gürcüstanda Rusiya qanununa etirazlar keçirilib. Bu da gözlənləndir. Baxın, Gürcüstan da imkanı olan kimi qayıtmaq istəyir Rusiyana. Yəni, bir tərəfdən Avropa ilə namizədlik statusu qazanır, digər tərəfdən də Rusiya qanunu bərpa etmək istəyir, xarici agentlərə dair qanunla bağlı. Və faktiki olaraq mən əminəm ki, biz Avropadan da bunun pislənməsini görəcəyik. Əslində, artıq bəyanatlar var, sadəcə olaraq fəsadları görəcəyik. Yəni, aydındır ki, bu cür bədnam qanun qəbul edən bir ölkənin Avropa Birliyinə inteqrasiya iddiası ola bilməz. Və bununla da beləliklə mübarizə davam edir. Mübarizə yenə də xeyir-şər mübarizəsidir. Diktatura ilə demokratiya mübarizəsidir.
Ve gördüğünüz gibi Rusya el çekmir. Rusya her cür bu ülkeleri öz arka bahçesinde olan ülkeleri ele orada da saklamak, inkişafına, integrasyasına yol vermemek istiyor. Benim bu kadar ümit ederim ki nelerse beğendiniz, zahmet olmasa beğendiyse gösterin, beğenme düğmesini basın. İmkanı olanlar paylaşsın. Osman Kızı kanalı size bir de sabah kaydacak. Salamat kalın. En esas mesele yadımdan çıktı. Ramazan bayramınız mübarek etsin. Ben bununla başlamalıydım. İnanın benim de o kadar müxtəlif fikirler olur ki her şeyi size çatdırmak istedim ki bununla başlamağı unuttum. Aslında Allah bütün dualarınızı kabul etsin. Ben böyle deyirdim. Azerbaycan için hayırlı. Demokratik Azerbaycan. Özünüz için. Etrafınız için. Sevdikleriniz için. Bütün dualarınızı kabul etsin. İnşallah Allah'a emanet olun. Salamat kalın.